Hər vaxtınız xeyir dəyərli izləyicilər. Hal-hazırda Həzi Aslanov metrosunun düz çıxışındayıq. Sizə 3 otağa düzəlmiş, bütün otaqlara pəncərə düşən bir mənzil təqdim edəcəm. Mənzilimiz təmirli mənzildir, yaşayışlı mənzildir. Biz hal-hazırda mənzilin qonaq otağında dayanmışıq. Qonaq otağı qanuni yerindədir. Bütün otaqları təqdimatı zamanı hər bir detalları izah edəcəm sizlərə. Mənzilimiz 89 kvadratdır, kupçalıdır, ipotekaya yararlı mənzildir. Keçid alaq proyektlə sizi tanış edim. Bura mənzilin giriş hol hissəsidir. Gördüyünüz kimi bura giriş qapımız, hol hissəmiz, bütün otaqlar sol tərəfdə qonaq otağımız və burada iki yataq otağımız və mətbəximiz yerləşir. Sağda bizim sanitar qovşağımızdır. Girişdən sağda sanitar qovşağımızdır. Birinci yataq otağını təqdim edim sizlərə. Bura böyük yataq otağımızdır, hansı ki sahəsi çox genişdir. Burada qanuni yeridir. Bu hissəyə dəyişiklik edilməyib və eyvanımız daxilində eyvanı var. Həmçinin qonaq otağından da həmin eyvana daxil olmaq olur. Bura mənzilin panoraması görüşüdür, həyət istiqamətinə baxır. Babək 94 MTK-da yerləşir. 8-ci mərtəbə, 16 mərtəbəli binanın 8-ci mərtəbəsindədir. Dəyərli izləyicilər, indi isə keçid alaq digər yataq otağına. Bura digər yataq otağımızdır. Uşaq yataq otağı kimi istifadə olunur. Bura bizim köhnə mətbəximiz olub, ancaq yeri dəyişdirilib, mətbəxin yeri dəyişdirilib, bura otaq edilib. Buranın da sahəsi kifayət qədərdir. Yəni gördüyünüz kimi bütün əşyalar rahatlıqla yerləşdirilib. İndi isə mətbəx hissəyə keçid alaq. Mətbəximiz. Dəyərli izləyicilər, bura ümumilikdə geniş bir hamam olub. Sadəcə buranın bir hissəsini kəsiblər. Hamam hissəsi yerində qalıb. Gördüyünüz kimi və digər hissəni isə mətbəx ediblər. Mətbəxin də pəncərəsi mövcuddur. Dəyərli izləyicilər, məlumatları yenidən sizlərə təqdim edirəm. Mənzilimiz Həzi Aslanov metrosunun düz çıxışında yerləşir. 3 otağa düzəlmiş mənzildir, kupçalıdır, ipotekaya yararlı mənzildir. Bütün otaqların pəncərəsi var. Birinci işıqla bütün hamısı işıqlandırılır. Mərtəbəmiz 16 mərtəbəli binanın 8-ci mərtəbəsi 89 kvadrat sahəyə malikdir. Əlavə məlumat və mənzilə baxış keçirmək istəsəz 070 305 22 22 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm bizi izlədiyiniz üçün.